Salam əziz izləyicilər, siz Lektor podkastına baxırsınız. Bugün yenə uğurlu məzunlarımızdan biri ilə qarşınızdayıq. Elnur Əlizadə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Sabah mərkəzinin neft və qaz mühəndisliyi ixtisası üzrə məzunudur. Hazırda isə yenə eyni ixtisas üzrə Sabah mərkəzinin proqram rəhbəridir. Xoş gəlmisiniz Elnur müəllim. Çox sağ olun, xoş gördük. Siz 2016-cı ildə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin neft və qaz mühəndisliyi ixtisasına qəbul olmusunuz. 612 balla, kifayət qədər yüksək balla qəbul olmusunuz. Mən istəyərdim ki, bunun arxasında dayanan motivasiyadan bir qədər danışaq. Əvvəla mən bu ixtisası seçməyim barəsində qısa bir məlumat vermək istərdim. Bunun da maraqlı bir tarixçəsi olmuşdur. Uşaq yaşlarımda 1-ci sinifdə oxuyarkən televizorda verişlər belə deyək özümə seçən zaman hansı maraqlı verişə baxmaq olar. Azərbaycan Dövlət Televiziyasında maraqlı bir verişlə rastlaşdım və bu verişdə neftçilərə həsr olunmuşdu. Onların əməyi, Azərbaycan neft sənayesinin inkişafı, neft strategiyasının formalaşması və ulu öndərimizin neftçilərə, neftçi peşəsinə qarşı diqqəti və göstərdiyi hörmət barəsində xüsusi vurğulanmışdı və həmin andan etibarən artıq məndə neftçi peşəsinə qarşı xüsusi bir maraq yaranmışdı və çox sevinirəm ki, həmin andan etibarən 11-ci sinifə qədər bu arzumda, bu məqsədimdə yanılmadım və universitetə qəbul imtahanlarından sonra da məhz neft-qaz mühəndisliyi ixtisasını seçmişdim birinci olaraq və burada daxil oldum və seçimim Azərbaycan Dövlət Neft və Sənaye Universiteti olmuşdur. Ona görə ki, neft-qaz mühəndisliyi ixtisası dedikdə ilk öncə ağla məhz Azərbaycan Dövlət Neft və Sənaye Universiteti gəlir. Çünki burada məşhur alimlər, məsələn akademik Azad Mirzəcanzadə burada neft-qaz mühəndisliyi ixtisasının əsasını qoymuşdur. Burada ki, müəllimlər neft-qaz mühəndisliyi ixtisası üzrə peşəkar və bu sahə üzrə kifayət qədər təcrübəyə malik bir müəllimlər idi. Bu barədə çox eşitmişdim. Odur ki, mənim də seçimim Neft və Sənaye Universiteti olmuşdu. Yaxşı bir başlanğıcdır ki, siz qəbul olmadan öncə araşdırmısınız. Keçmiş məzunları, müəllimləri və uğurlu şəxsləri, bu sahədə böyük uğur qazanan şəxsləri araşdırmısınız. Bu da sizin üçün motivasiya olub, belə deyək. Ümumiyyətlə, ixtisas seçimi zamanı nələrə daha çox diqqət olunmalıdır? İxtisas seçimi zamanı əvvəla ixtisasın gələcək perspektivləri araşdırılmalıdır və gələcək perspektivlərindən əlavə bu ixtisası bitirdikdən sonra sənayedə və ya elmi tədqiqat istiqamətində hansı perspektivlər var, onlar müəyyənləşdirilməlidir. Bəli, iş imkanları araşdırılmalıdır və daha sonra isə universitetin özünün prestiji, beynəlxalq layihələrdə iştirakı, eləcə də ümumdünya reytinqi, bunlar əsas önəmli xüsusiyyətlərdən biridir ki, əvvəlcə ixtisas yönümlü, çünki bu ixtisas sənin ömürlük sahiblənəcəyin bir peşədir və daha sonra isə universitet hansı ki bu ixtisası sənə sevdirəcək və sənin bu ixtisas üzrə peşəkar olmağına kömək edəcək bir müəssisə olacaqdır. Odur ki, bu iki yöndə işlərin aparılması məncə ən əsas vacib xüsusiyyətlərdən biridir. Və nəticədə də tələbə nə istədiyini bilir, öz gələcəyini daha erkən yaşlardan proqnozlaşdırır. Çünki ixtisasınız, peşəniz ömür boyu siznəndir və siz həm onunla həyatınızı quracaqsınız, maddi təminatınızı eləyəcəksiniz, həm də bir növ sizin xoşbəxtliyiniz seçdiyiniz peşədən asılıdır. Burada çox böyük motivlər dayanır arxasında. 2020-ci ildə bakalavr səviyyəsini fərqlənməklə bitirmisiniz, eyni zamanda sabah qruplarında təhsil almısınız və bir qədər gəlin sizin tələbəlik dövründən danışaq. Azərbaycan Dövlət Neft və Sənaye Universitetində əldə elədiyiniz biliklər sizə nə qazandırdı? Bəli, sabah qruplarında təhsil aldığım müddətdə bir sıra layihələrdə iştirak etmişəm. Bu həm könüllülük, həm də elmi tədqiqat istiqamətində olmuşdur. Könüllülük fəaliyyətlərinə, məsələn, asan xidmətdə könüllülük fəaliyyətimi, eləcə də Formula 1 və digər mühüm müsabiqələrin və dövlət səviyyəli tədbirlərin təşkilində könüllülük fəaliyyətim olmuşdur və bu könüllülük fəaliyyəti həqiqətən mənim həm sosial bacarıqlarımın inkişaf etdirilməsində, həm ünsiyyət qabiliyyətimin daha da yaxşılaşdırılmasına öz mühüm töhfələrini vermişdi. Elmi tədqiqat istiqamətində məhz iştirakımda yay təcrübə proqramlarını buna misal göstərə bilərəm. Bir sıra BP, Binəqədi Oil və Bosşef kimi
neft qaz şirkətlərində deməli elmi praktiki təcrübə imkanları qazanmışam və bunu da qeyd etmək istərdim ki, məhz Azərbaycan Dövlət Neft və Sənaye Universitetində əldə etdiyim bilik və bacarıqlar sayəsində mən Bosşef şirkətinin 4-cü kursda elan etdiyi, 4-cü kurslar üçün elan etdiyi müsabiqə proqramında iştirak etdim və yay təcrübə proqramının hüququ qazandım və həmin təcrübə proqramını uğurla bitirərək mənə sonda belə deyək, layihə mühəndisinin köməkçisi vakansiyası üzrə təklif gəldi və mən 2 il BP-nin Mərkəzi Azəri Şərqi layihəsi üzrə, mühüm layihə üzrə layihə mühəndisinin köməkçisi vəzifəsində çalışmaq imkanım oldu və bu imkanı əldə edilməsində universitetimin mənə bəxş elədiyi bilik və bacarıqların rolu əvəzsizdir. Bunu xüsusilə qeyd etmək istərdim. Siz tədris aldığınız dövrdə eyni zamanda çox geniş belə deyək, təcrübə qazanmısınız digər sahələrdə təcrübəçi kimi və bunun nəticəsində də ilk iş şansını bu cür əldə eləmisiniz. Tələbələr, hansı tələbələr ki, daha erkən başlayırlar bu könüllülük fəaliyyətinə, eyni zamanda universitet tədbirlərində, akademik mühitində daha fəal iştirak edirlər. Onların hər zaman iş baxımından şansları, onlara gələn təkliflərin sayı daha çox olur. Bu da belə baxanda özünüzün çəkdiyiniz zəhmətin bəhrəsidir. Nə məsləhət görərdiniz digər tələbələrə? Çünki tələbəlik dövründə dərsləri oxumaq lazımdır, imtahan sessiyası gəlir qarşıdan, onlara hazırlaşmaq lazımdır. Necə balanslaşdırsınlar? Həm təhsilə vaxt ayırsınlar, qayıb olmasın, dərslərdə vaxtında iştirak eləsinlər. Amma eyni zamanda da peşəkar karyeralarına bir yatırım eləyə bilsinlər könüllülük fəaliyyəti ilə. Bunun üçün mən öz misalımda vaxtın ən əsas düzgün idarə olunmasını məsləhət görərdim. Çünki əgər siz vaxtı düzgün şəkildə bölə bilsəz, idarə edə bilsəz, avtomatik həm dərsləri vaxtında hazırlayıb imtahanınızda müvəffəqiyyətlə verib, dərsdən əlavə saatlarınızı da səmərəli dəyərləndirə bilərsiniz. Mən də həmin prinsiplə tələbəlik illərimdə çalışdım və həmçinin onu da sizin sözünüzə qüvvət qeyd etmək istərdim ki, bakalavr müddətində fakültə birincisi olaraq universiteti bitirmişəm, lakin buna baxmayaraq universitetdən əlavə könüllülük fəaliyyətləri və digər layihələrdə də qrant layihələrində də fəal iştirak etmişəm və burada ən əsas təbii ki, vaxtın idarə olunması bir daha qeyd etmək istərdim. Ən əsas xüsusiyyətlərdən biridir və çox çalışmaq təbii ki. Və tələbəlik illərində çəkilən əziyyət həqiqətən gələcək həm iş karyerasında, həm gələcək digər perspektivlərdə özünü göstərir və bu zəhmət heç vaxt yerdə qalmır. Ona görə tələbələrə tövsiyəm odur ki, yalnız təhsillə kifayətlənməsinlər, təhsillə bərabər müxtəlif layihələrdə də fəal şəkildə iştirak etsinlər və universitetimizi təmsil etsinlər. Yəni mümkündür. Siz fərqlənməklə bitirmisiniz bakalavr səviyyəsini. Eyni zamanda həmin dövrdə bir çox beynəlxalq dövlət səviyyəli tədbirlərdə də könüllülük fəaliyyətiniz olub, peşəkar karyeranıza başlamısınız. Deməli mümkündür. Bir çox tələbə istəsə bunu eləyə bilər. Gəlin bir qədər tələbəlik dövründən danışaq. Nə ilə yadda qaldı sizin üçün bu 4 il? Bu istiqamətdə ən birinci növbədə bizim dəyərli müəllimlərimizdən təhsil almaqla həmin əldə etdiyimiz texniki bacarıqların mənimsənilməsi özünü göstərir və daha sonra isə müxtəlif layihələrdə iştirak edərək, qrant layihələrində iştirak edərək həmin əldə etdiyimiz nəzəri biliklərin praktikaya tətbiqini reallaşdırmaq şəraiti bizdə yaranır. Bundan əlavə də tələbəlik dövründə yalnız qrant layihələri deyil, həmçinin bildiyimiz kimi təqaüd proqramları da elan olunur ki, bu təqaüd proqramları sizin yalnız texniki bacarıqlarınızın yüksəldilməsi üçün deyil, həm də maddi rifah halınızın nisbətən asanlaşdırılması üçün də geniş şərait yaradır. Odur ki, mənim tələbəlik illərimdə mən bu fürsətlərdən, bu imkanlardan geniş şəkildə yararlandım, istifadə etdim və bu imkanlar mənə təhsilimin növbəti pilləsində, yəni xaricdə təhsil almağım üçün də böyük imkanlar yaratmışdı. 2020-ci ildə burada təhsilinizi başa vurduqdan sonra Pekində Çin Neft Universitetində təhsil almısınız magistratura səviyyəsi üzrə. İstəyərdim bir qədər universitet və ölkə seçiminin arxasında dayanan səbəblərdən danışaq və ümumiyyətlə Çindəki akademik mühit sizə nə qazandırdı?
Bəli, sizin də vurğuladığınız kimi ilk öncə Çində təhsil almadan əvvəl, bu qərarı verməzdən əvvəl universitet və ölkə seçimi barəsində ciddi şəkildə müzakirələr etdim, yaxın dostlarımla, ailəmlə birgə və burada mən həm Avropa ölkələri, bir sıra Avropa ölkələri, eləcə də Asiya ölkələrindən qəbul almışdım. Lakin sonda seçimim Çin oldu. Nəyə görə? Çünki Çin həm texnologiya cəhətdən, həm iqtisadiyyat cəhətdən dünyanın ən önəmli ölkələrindən biridir və həmçinin Azərbaycan-Çin əlaqələrinin geniş şəkildə olması və İpək yolu çərçivəsində Azərbaycan-Çin həm ticari, həm iqtisadi əlaqələrin geniş şəkildə inkişafı da bu istiqamətdə bir növ gələcəyə yatırım məqsədi ilə mən Çində təhsil almaq imkanını seçdim və Çində təhsil imkanları bir sıra xüsusiyyətləri ilə fərqlənirdi. Təbii ki, Çində təhsil aldığım müddətdə də Adensuda təhsil aldığım müddəti müqayisə etmişdim özüm üçün. Təhsilin keyfiyyəti barəsində qeyd etmək istərdim ki, nəzəri biliklər birəbir eyni keyfiyyətdə idi. Yəni bu cəhətdən mənim üçün heç bir çətinlik olmamışdı. Yalnız yeganə bildiyiniz kimi Çin texnologiya ölkəsidir və burada texnologiyalara çox böyük önəm verilir. Odur ki, yeganə biraz çətinlik texnologiya, yəni simulyasiya yönümlü proqramların öyrənilməsi və tətbiqi yönündə bir sıra səylər lazım olmuşdur. Hansı proqram üzrə təhsil almısınız magistratura Neft-qaz səviyyəsində? yataqlarının işlənməsi və istismarı ixtisası üzrə və Çində təhsil aldığım müddətdə bir növ Azərbaycanda təhsil aldığım müddətin davamı olaraq qiymətləndirirəm. Çünki burada dediyim kimi nəzəri cəhətdən birəbir eyni keyfiyyətdə mən tədris aldım. Ondan sonra qayıtdınız vətənə və başladınız peşəkar fəaliyyətinizə. Ümumiyyətlə peşəkar fəaliyyətinizə necə başladınız, hardan başladınız, bir qədər ondan danışaq. Bəli, vətənə qayıtdıqdan sonra ilk öncə öz istiqamətimi seçmək qərarına gəldim və fikirləşdim ki, bir sıra nəzəri biliklər əldə etmişəm, onun praktikada tətbiqi üçün qrant layihələrində də iştirak etmişəm. Odur ki, bunun üçün ən yaxşı imkan doktoranturada təhsilimi davam etdirmək olardı. Odur ki, Azərbaycan Dövlət Neft və Sənaye Universitetində doktorantura pilləsinə sənəd verməyi qərarı aldım və qəbul oldum və doktoranturada təhsil aldığım müddət ərzində maqnit sahəsindən istifadə etməklə neft yataqlarının işlənmə səmərəliliyinin artırılması yönündə elmi tədqiqat təcrübəsi həyata keçirtdim və o elmi tədqiqat təcrübəm nəticəsində bu mənə imkan yaratdı ki, Neftin Qazın Geotexnologiya Problemləri və Kimya Elmi Tədqiqat İnstitutunda elmi işçi olaraq karyeramı davam etdirim. Bir növ istiqamətimi akademik mühitə, akademik istiqamətə dəyişdim. Çində təhsilinizi başa vurduqdan sonra doktorantura səviyyəsində təhsil almaq üçün yenidən doğma universitetə üz tutdunuz. 2025-ci ildə isə neft laylarına vurulan suların maqnitlə emalı üçün qurğu ixtirasının ideyasını patentləşdirdiniz. İstəyərdim bir qədər həmin ideyadan danışasınız. Bu ideyanın təməlində nə dayanır və neft sahəsinə nə kimi faydalar olacaq? Əvvəla onu qeyd etmək istərdim ki, bu ideya layihəsi olaraq professor Arif Məmmədzadə və mənə məxsusdur və bu ideya deməli neft yataqlarının işlənmə səmərəliliyinin artırılması yönündə qarşıya çıxan problemlər və onun həll imkanları yönündə baş vermişdir. Belə ki, bildiyimiz kimi Azərbaycan neft sənayesi qədim və köklü tarixə malikdir və hal-hazırda Azərbaycanda istismar olunan yataqların əksəriyyəti uzun müddət işlənmədə olan yataqlardır ki, bu yataqlarda artıq neft hasilatı kifayət qədər aşağı düşmüşdür. Və odur ki, biz gənc tədqiqatçıların qarşısında duran əsas məqsədlərdən biri həmin neft yataqlarının işlənmə səmərəliliyinin artırılması üçün ən optimal üsulların seçilməsi və tətbiq olunmasını reallaşdırmaqdır ki, bu istiqamətdə maqnit sahəsinin özünə məxsus rolu vardır. Belə ki, indiyənə qədər neft yataqlarının işlənmə səmərəliliyinin artırılması üçün müxtəlif üsullar tətbiq olunmuşdur. Buna su vurma, kimyəvi üsul və s. misal göstərmək olar. Lakin bu üsul həm ekoloji təmizliyi, həm iqtisadi cəhətdən səmərəliliyi ilə digər üsullardan fərqlənir və seçilir və həmin üsulun mahiyyəti və aktuallığı mənə bu qurğunun yaradılması üçün əsas motivasiya olmuşdur və həmin motivasiya nəticəsində mən bu qurğunun texniki imkanlarını dəyərləndirərək, çertyojlarını, planlarını hazırlayaraq öz patent üçün müraciət elədim və müsbət cavab aldım.
Ümumiyyətlə gənc tədqiqatçı kimi mən istəyərdim bir qədər izah eləyəsiniz. Elmi məqalə yazmaq və ixtira eləmək. Bu ikisinin fərqi nədədir? Hansı daha önəmlidir? Ümumiyyətlə tədqiqatçı bu mərhələləri hansı sırayla keçməlidir? İlk öncə ideyanın yaranması olaraq mən qeyd etmək istərdim. Çünki ilk öncə biz ideyanın yaranması üzərində ciddi şəkildə çalışmalıyıq və bunun üçün də ədəbiyyatları geniş şəkildə təhlil etməliyik və sənayedə yaranan problemləri geniş şəkildə dərk etməliyik və həmin sənayedə yaranan problemlər, ədəbiyyatlarda qeyd olunan problemlər bizə motivasiya verməlidir ki, biz bu problemlərin həlli yolunda öz istiqamətlərimizi seçə bilək və daha sonra artıq həmin ideya əsasında biz nəzəri tədqiqatların aparılması, yəni ədəbiyyatların incələnərək ədəbiyyat icmalının aparılması və daha sonra isə həmin ədəbiyyat icmalları əsasında xüsusi eksperimental qurğunun tövsiyə olunması və təcrübələrin aparılması və mənim misalımda bunu qeyd etmək istərdim ki, nəzəri təcrübələrdən əlavə burada simulyasiya təcrübələri də aparılmışdı və xüsusi kompüter proqramlarından istifadə edərək və bu xüsusi simulyasiya proqramları bizə artıq real şəraitdə bu üsulun hansı dərəcədə effektiv olmasını əvvəlcədən bizə təxmin etməyə imkan yaradır. Odur ki, əvvəla ideyanın yaranması, daha sonra həmin ideya əsasında məqalələrin dərc olunması, məqalələrin hazırlanması və daha sonra bu məqalələrin belə deyək fövqündə biz ixtiranın alınması üçün müraciəti qeyd etmək lazımdır. Yəni artıq tədqiqatı reallaşdırma mərhələsinə ən sonda gəlirsiniz. Bəli. Bu sahədə gələcək planlarınız nələrdir tədqiqat istiqamətində? Tədqiqat yönündə ilk olaraq mən hal-hazırda doktorantura pilləsini bitirmişəm və əsas müdafiə mərhələsindəyəm və inşallah əsas müdafiəmi bitirdikdən sonra çox sağ olun, minnətdaram. Əsas müdafiəmi bitirdikdən sonra artıq akademik cəhətdən növbəti pillələrə, elmi dərəcənin növbəti pillələrini qazanmaq üçün əlimdən gələni edəcəm. Bura dosent, professor olmağa qədər belə deyək, mən hədəfləmişəm və istiqamətimi də konkret olaraq akademik yöndə seçmişəm və bu yöndə Azərbaycan Dövlət Neft və Sənaye Universitetində görülən işlər də təqdirə layiqdir və bu da mənə xüsusi motivasiya verdi ki, istiqamətimi akademik istiqamətə dəyişim. Ümumiyyətlə akademik sahə və ya istehsalat bu seçimi tələbəlik illərindən mi eləmək lazımdır? Yoxsa artıq magistratura səviyyəsində davam elədikcə müxtəlif təhsil pillələrini onda artıq mütəxəssis anlamağa başlayır. Çünki bir çox tələbələr var ki, 4-cü kursdadır, öz istiqamətini hələ bilmir. Mən magistratura oxuyum, yoxsa iş tapım və ya işləyim, eyni zamanda magistratura oxuyum. Hansı istiqamətə gedəcəyini bilmir. Sizdə artıq mən belə anladım ki, bakalavr səviyyəsindən yolunuzu müəyyən eləmişdiniz özünüz üçün və digərlərinə bu baxımdan necə addım atmağı tövsiyə eləyərdiniz? Sizin də vurğuladığınız kimi, bəli, ən yaxşı halda bu bakalavr səviyyəsində müəyyən olunmalıdır. Çünki siz nə qədər tez bir şəkildə istiqamətinizi qəbul edib, o istiqamət üzrə görəcək işlərinizi müəyyənləşdirib, işlərə başlasaz, aktiv şəkildə işlərə başlasaz, bir o qədər siz karyeranızda və akademik mühitdə daha çox irəliləyişlər əldə edə bilərsiniz və bu məndə bakalavr dövründə baş verdi və bakalavr dövründə mən artıq fikrimi konkretləşdirərək, planlarımı quraraq o yöndə təhsilimi magistratura və xaricdə təhsil alaraq, daha sonra isə doktorantura pilləsində davam etdirərək bu yöndə öz bilik və bacarıqlarımı möhkəmləndirdim və öz səriştə qabiliyyətimi artırdım və daha sonra isə təbii ki, bakalavr dövründə bu istiqamət müəyyən olunması, həmçinin sizin bacarıq və bilik və bacarıqlarınızın keyfiyyəti ilə də müəyyən olunur. Əgər siz universitet vaxtı yaxşı tədris almısınızsa və məqalə yazmaq, elmi tədqiqat etmək işləri sizi yormursa və sizdə bu sahəyə xüsusi maraq varsa, bu istiqamətdə fəaliyyətinizi davam etdirsəniz, çox sizin üçün gələcəkdə müsbət perspektivlər qazandıracaq fəaliyyətlərə imza ata bilərsiniz. Bütün bu əziyyətin bəhrəsi olaraq universitetin ən uğurlu yetirmələrindən biri kimi bu yaxınlarda ADNSU-nun Sabah mərkəzinin neft, qaz və kimya mühəndisliyi proqramının rəhbəri təyin olunmusunuz. Bununla bağlı sizi öncəliklə təbrik eləmək istəyirəm. Bu məsuliyyətli iş sizə necə motivasiya verdi? Planlarınız nələrdir?
görüləcək işlər həqiqətən çox ciddi işlərdir. Bura akademik fəaliyyətlərin tənzimlənməsi, eləcə də dərs proqramlarının və dərs mühitinin keyfiyyətinin yaxşılaşdırılması, sillabusların yenilənməsi, xarici mübadilə proqramlarının müəyyənləşdirilməsi, bu kimi işlər, laboratoriyaların qurulması, bu kimi işlər məxsusi rol oynayır ki, həmin bütün bunların fonunda artıq akademik mühitdə də keyfiyyətin artması və nəticələrin daha da yaxşılaşması özünü büruzə verəcəkdir. Və bu istiqamətdə də əlimdən gələn qədər töhfələrimi verməyə çalışacağam. Yəni maraqlı yeniliklər gözləyir bizi Sabah mərkəzində. Gözləyirik həmin işləri, uğurlar arzulayırıq sizə. Siz həm universitetin tələbəsi olmusunuz, həm müəllimi olmusunuz və proqram rəhbərisiz. Bütün bu müxtəlif rolları eyni bitirdiyiniz universitetdə icra eləmisiniz. Bu necə bir hissdir? Planlı şəkildə, yəni əvvəlcədən istiqamətlərin müəyyənləşdirilməsi və ona uyğun planların qurulması şəklində baş vermişdi. Ona görə mənim üçün siz hər zaman bilirdiniz ki, bu universitetdə çalışmaq istəyirəm, bəli. Ən əvvəldən məqsəd də bu olmuşdur və çox sevindirici haldır ki, bu təyinatla, bu etimadla bu istiqamətdə işlərimi davam etdirə bilirəm və təbii ki, həm tələbə, həm məzun, eləcə də işçi qismində bu universitetdə çalışmaq mənim üçün çox qürur vericidir və onu da qeyd etmək istərdim ki, məhz hal-hazırda çalışdığım pozisiya üzrə mənim üçün bir sıra göstəricilər artıq çətin olmayacaqdır. Çünki özüm də məhz bu istiqamətdə tələbə olmuşam və bütün bunlar mənim tələbələrin hansı perspektivdən yaxınlaşması və bu istiqamətdə akademik mühitin, sillabusların necə formalaşması üçün kriteriyaların müəyyənləşdirilməsi mənim üçün daha asan olacaq. Təşəkkürlər, uğurlar arzulayırıq sizə. Ümumiyyətlə tələbələrə daha qlobal düşünə bilməkləri üçün bunu aşılamağa necə başlayırsınız tələbəlik illərindən? Öz tələbələrinizə sizin proqramda təhsil alan Sabah tələbələrinə daha qlobal düşünsünlər, daha gələcəyə fokuslanmış düşünə bilsinlər deyə. Daha qlobal düşünmək üçün ən birinci növbədə təbii ki, müxtəlif vəsaitlərdən bu internet materialları ola bilər, kitablar ola bilər. Ciddi şəkildə araşdırmalar etmək ən əsas xüsusiyyətlərdən biridir. Çünki məhz siz dünya trendlərindən xəbərdar olaraq, dünya məsələn sənayesində baş verən inqilablardan xəbərdar olaraq bu belə deyək, bu yöndə öz planlarınızı qura bilərsiniz. Bu yöndə siz də öz addımlarınızı atıb digər sahələr üzrə yönələ bilərsiniz və bu da avtomatik sizin qlobal düşüncənizin inkişaf etdirilməsinə kömək edəcəkdir və bundan əlavə bilik və bacarıqların daim yenilənməsi, daim inkişaf etdirilməsi də qlobal düşünmək üçün məncə ən perspektivli addımlardan biridir. Son olaraq ənənəvi bütün qonaqlarımıza verdiyimiz sualı cavablandırmağınızı istəyəcəm. Bugünkü lektorumuz olaraq tələbələrə və tələbə olmaq istəyən gənclərə əsas mesajınız nədir? Ən birinci növbədə Azərbaycan Dövlət Neft və Sənaye Universitetini seçməyi onlara məsləhət görərdim. Həqiqətən burada yaradılan imkanlar və gələcək perspektivlər çox təqdirə layiqdir və tələbələrə təbii ki, söhbətimizdə qeyd etdiyim kimi yalnız tələbəlik illərində nəzəri məlumatların qavranılması deyil, eləcə də praktiki bacarıqların, sosial bacarıqların da inkişaf etdirilməsi yönündə aktiv şəkildə addım atmaqlarını məsləhət görərdim ki, bu onların gələcək karyera imkanlarında da ciddi yüksəlişlər əldə etməyə kömək olacaqdır. Elnur müəllim, çox təşəkkür edirik qonağımız olduğunuz üçün və uğurlu məzunlarımızın hekayələri göstərir ki, Azərbaycan Dövlət Neft və Sənaye Universitetində əldə olunan biliklər beynəlxalq və qlobal səviyyədə böyük uğurlar qazanmağa gətirib çıxara bilər. Təşəkkürlər. Çox sağ olun, minnətdaram. Əziz izləyicilər, lektor yeni uğur hekayələri ilə davam eləyəcək. Elm, gənclik və inkişafın səsi burada eşidilir. Sağ olun, salamat qalın.